Kanalımıza müraciət edən bina sakinləri yol problemlərindən su xətlərinin çəkilməməsindən şikayət edirlər. Vətəndaşlar qeyd edirlər ki, 14 ildən çoxdur ki, göstərilən ərazidə yaşasalar da nə deputatlarını, nə də icra başçılarını tanımırlar. Eləcə də yol problemlərinə görə övladlarını məktəbə yola salmaqda əziyyət çəkdiklərini deyən sakinlər adiyyəti orqanlardan kömək istəyirlər. Ətraflı video müraciətdə. Maftun Hüseynov. Maftun Hüseynov. Abi, bu məhlənin sakiniyəm. Bu məhlə haradır? Bir dənə məhlə haqqında geniş informasiya verir. Bu məhlə Buzovna qəsəbəsi, ikinci atçılıq gedir, nə bilim, tamamınız ad qoyulmuyub, belə hamı ortalıqda qalmışıq. Hər tərəfdə asfalt var, bir dənə bizim məhlədə yoxdur. Biz məhləmizi deyirik, yəni. Biz qardaş. Nədir probleminiz? Probleminizin Problemimiz odur ki, bax yollara bir özünüz baxın, bir arada bir çevinin yolları da çəkin. Gör nə gün nədir? Buranın öz maliyyəmiz ilə düzəltmişik inişi, da indi gücümüz çatmır düzəldək. Bu tərəfdə də məktəb açılıb. Mən hər ay 40 manat maşına pul verirəm, burdan bura uşağımı məktəbə aparsın. Qışda da maşın heç girmir bura. Nə skor gəlir, nə bir şey gəlir. Bax belə şey olmaz ki, biz məktəblə bağçan arasında evinizlə burdan ora qədər 4 kilometr. Çox deyil. Cəmi 4 kilometrdə ancaq heç bir maşın girmir. Nə skor girir bura, nə pajar. Mənim evim yanmışdı, inişir. Pajarını gəlib çıxmadı. Belə şey olmur ki, biz özdə hansısa ucqar bir yerdə qalmırıq. Şəhərin ortasıdır. Bura geri gələndə xaricdən gələnlər, Azərbaycana gələnlər birinci buranı görürlər. Aeroportun arxasına düşsə də yenə və biz elə şəhərin mərkəzində sayılmasa bura elə bir keyin aeroportun nə bilim keyin mərkəzidir. Da bizdə yol yoxdur. Qışda biz elə bir sapoq ilə gəzirik burada. Bir dənə maşın girmir. Uşaqlarımız qalır. Aha. Hamısı, mən internetdə yoxdur, hələ çəkirlər, nə vaxt çəkiləcək onu bilmirik. Nə onunla biz uşağımızı oxuda bilirik. Yox, xət çəkilib, yanı verməyiblər. Onu qoyduq bir tərəfə. Nə tərə? Avtobus. Nə deyək, taksi bura gəlmir. Taksi 1 manatlıq yoldur, deyir 10 manat ver gedin, mən o yola girmirəm. Ya bu nə vaxta qədər belə olacaq? Hər bir uşağa gör nə qədər pul gedir uşaqlara da, uşaqlara bax getməyə gəlməyin uşağın. Özü təqdim edeyim. Hacağa. De hazır. Nədir? Hacağa, Zənginə sakinidir. Neçə ildir burada yaşayırsın? Mən 14 ildir burada yaşayıram. 14 ildir yaşayırsınız. 14 ildir bu əziyyət çəkirik. Ümumi olaraq bax bu yol problemindən başqa hər hansı sosial bir probleminiz varmı? Sosial problemimiz yoxdur, suyumuz yoxdur, məsələn yolumuz yoxdur, bağçamız məsələn belə yaxında yoxdur. Məktəb uzaqlıq aralıdır. Uşaqlar gedib gələn əziyyət çəkirlər. Elə ailə var ki, 3 uşaq, 4 uşaq məsələn də yollayır, məktəbə yollayır. Heç nə işləmir, onun nəyini çatdırır, mən bilmirəm, nətər çatdırır, bilmirəm. Yəni, bu vəziyyətlər çəkir. Yol pulu verək, kimə satın? Bir dənə yolu düzəlsin, yolu, başqa bir heç şey lazım deyil. Yol düzəlsin, o suyun indi... Başqa şeydə yol pulu təhlükə edəcək. Gələcəkdə, deyək, o şeyə düşür, plana düşür, nəyə düşür, düzələcək sularımızı, biz inanırıq, dövlətimizə də inanırıq. O, bu şeylər olacaq, yəni... İndi bizə lazımdır ki, yolumuz. Uşaqlara məktəb etməyin nəzərət tutun ki, yol düzəlsin ki, avtobuslar rahat geçsin, gəlsinlər, əziyyət çəkməsinlər. Yay günüdür belədir, qışda gör nətər olur. Qışda heç bura maşın girmir. Buradan gedən uşaqların çoxun qaytarılır. Belə də yolu beləsinə gedib çəkə bilərsiniz. Talibova Lətəfə Doruş qızı, bütün əhalimiz adından sizin kanala təşəkkürümüzü bildiririk. Birinci kanaldır ki, bizim dərdimizi sərimizə görə buralara gəlib çıxıbdı. Çox sağ olun. Bizim dərdimiz əsas yol dərdidir. Prezidentimizin bir gözəl sözü var. Mədəniyyət yoldan gəlir. Əsas yoldan gəlir də, təmizlikdən gəlir, küçələrdən gəlir. Doğru, özümüz görürsünüz küçələrimiz, yollarımız nə gündədir. Uşaqlar deyəndə ki, uşaqlar bizim gələcəyimizdir. Uşaqlar məktəbə gedəndə çox əziyyət çəkirlər. Avtobus yox, marşrut yox, yollarımız çox pis gündə. Qış oldu, vabşı burada heç ayaqla da yerməyə olmur. Hansı ki maşın gələ. Mənim iki nəvəm var, Buzovnaya dərsə gedir. Hərəsinə 80 manat pul verir. Ayda neçə qədər, nə qədər eləyir? 160 manat. Kasıb cəmaat, burada yaşayanlar özünüz görürsünüz, hamı kasıb cəmaatdır. O pulu necə qazanır, nətər qazanır? O pulu biz qazanırıq, heç olmasa uşaqlarımıza yedizdirərik. Uşaqlar qidalansın, uşaqlar bizim gələcəyimizdir. Bəlkə elə uşaq oldu ki, savadınla Azərbaycana böyük bir töhfələr yetişdirdi, töhfələr gətirdi. Əsas bizim bəlamız bu yol məzası, bəlasıdır. Bir də avtobus, marşrut.
xahiş edirik. Valla biz hələ ki heç yerə müraciət eləməmişik, heç kəsə gəlib maraqlanmayıbdır. Sizə təşəkkürümüzü bildiririk. Getmişsiniz buna bağlı. Mən getməmişəm. Əhali gedib, əhali gedib. Mən getməmişəm. Nə deyirlər orada? İcra hökuməti dəyişdi, söz verdi ki, gəlib düzələcək. Bu icra hökuməti getdi, ayrısı gəldi. 10 yan getməmişik. İlə hadi yerə yığışağın gedəyin, alınmır, gedəmirik, qalmışıq belə. Yani, o birinci, o birisi icra hökuməti söz verdi, o da çıxdı, ayrısı gəldi yerinə. Hər gündə maşın tapıb, pul tapıb gedənmirik. Hə, də 180 deyiblər, gəlib baxacaq, üçünüzdə gəliblər yalandan o tərəfdən baxıblar. Heç bir şey deməyiblər. Belə hər şey ortadadır. Siz o tərəfdən çəkin baxın görün nə gündədir. Bura indi belədirsə, qışda bura maşın girir. Maşın yox, adam yeriyənmir. Qaloşlar da tapamırıq. Mən fəhlə işləyirəm. Mən ayda 300 manat pul ancaq qazanıram. On mən uşağın məktəbinə verim, maşına verim, qaloşa verim, nəyə verim bilmirəm. Evdəki çörəyi qoyaq bir tərəfə, yeməsəm də olar. Baba belə şey olmaz ki, təmali bura uzqar bir yerdəyir, çarın ortasıdır, mərkəzdir, elə belə bir götürənlər. Ümbətov Qiyas Nazir oğlu. Neçə ildir bu ərazidə yaşayırsınız? 15-16 ildir. 15-16 ildir. Bax, bu problemlər, nələr var ərazidə yaşadığımız zamanda, nələr həll olunub, nələr qalıb? Yaşadığımız ərazidə nə yoxdur denən hər şey, bütün problem elə başdan ayağa qədər bizdə problemdir. Yolumuz yox, suyumuz yox, tibb məntəqəmiz yox. Biz elə bil ki, Azərbaycanda yox, nə də Azərbaycan vətəndaşları deyilir. Biz hər şeydən kənar bir şəxslərik. Bəli. Çünki bizə əskər lazım olanda cumurlar. Müharibəyə getmək lazım olanda cumurlar. Ancaq, deyil, bizi müdafiə edənimiz yoxdur, qardaşım. Ona görə də hər şeydən ümidimiz kəsilib. Bir də göydəki Allahdan ətəyindən tutub durmuşuq. Baxın, yol dediniz yox və su yox. Yol yox, su yox, tibb məntəqəsi yox. Nə bilim, bir qeydiyyatımız yox. Heç nəyimiz yoxdur. Elə bil ki, biz hər şeydən küskün bir insanlar yığıblar bir adıya. Qalmışıq burada. Baxın, yaşlı adamlar var burada. Bəli. Və demək olar ki, yaşlı adamlara tez-tez tibbi xidmət lazım olur. Təcili yardım ümumiyyətlə ərazini tanıyırmı, gələ bilirmi bu ərazi? Allah and olsun, 2 gün bundan qabaq bir təcili yardım kimsə çağırmışdır. Düz 1 saat fırlandı burada. O gəldi, çıxdı. O gəlincə, o təcili yardım bura gəlib çıxınca o xəstəni uca yəqin ki, aparırlar. Hə? Dəfnə. Dəfnə apararlar, başqa bir yerə yox o. Çünki o təcili yardımın bura gəlib çıxmağa 1 saat yarım, 2 saat. O da ki, indi yer qurudur. Onda gəlir, sabahla palçığında, suyunda heç vicdan haqqı yaxın da gəlir. Şəhərində daha çətin olmuyuz. Bu problemlərdə əsas günahkarı kimdə görürsünüz? Yəqin ki, məndə. Kimdə görürük? Bizim devlətimiz. Bizim səs verməyə getdiyimiz deputatımız. Da kimlər? İcra hakimiyyəti. Deputatınızı tanıyırsınız? Ah, yox, heç adını da çəkə bilmərəm. İcra nümayəndəsinin ümumiyyətlə icra başçının yaxşı. Heç valla, yox valla, ancaq bir dənə vergi yığanda gəlirlər ki, vergi verməlisiniz. Başqa heç kimi heç nə tanımır olmaz. Nə gələni var, nə gedəni var, nə oturanı, nə duranı. Suyum, içməli su yoxdur. Biz pulla su alırıq. Hansı ki, uşaqlarımızı pulla məktəbə maşın tutub aparırıq, həm çinin pulla su alırıq. Bəs belə deyək də, istifadə elədiyimiz suyu... Heç də bilmirik hara suyudur, bax, necə sudur. Yəni, məcburuq ki, alırıq. Məcburuq da, nəyini yox. Quyu qarmı suyumuz yox? Quyu qazırsınız. O, içməli duy, duzlu sudur. Duzlu sudur? Hə, buyur. Xoş gəlmişsiniz. Azərbaycan vətəndaşının üzvü olaraq, Vəliyev İlyas. 10 ildir burada yaşayırıq. Nə yollarımız var, nə suyumuz var. Heç nə, qazımız da yox idi. Keçən qazı bir tər çəkildi. Şükür Allah, internet xətləri çəkilib, il yarımdır, yoxdur. Xət var, özü yoxdur. Ondan keçir, biz hal-hazırda bu dəqiqə yol sarsına çox problemliyik.
Yolumuz çok berbat günündədir. Gələndə də gördünüz nə cür vəziyyətdir. Biz maşın düzəltməkdən yorulmuşuq. 4 dənə övladım var. Mən onları məktəbə göndərirəm. Birini 60 manatdan. Bunu nəzərə alın. Özüm işsiz adamam, fəhlə adamam. Bunu gəlin götürən görən. Bu dövlət, cənab prezident fərman verir. Bir küçə, bir yol işıqsız, susuz, asfaltsız qalmasın. Bunlar nəyə baxır? İcraya neçə dəfə gedilib, icra deyilib ki, düzələcək, düzələcək, bu icra getdi, təzəsi gəldi. Yenə də həmin şey qalıb. Hansı dəfə müraciət eləmişsiniz? Haradasa bir 4 dəfə gedilib. Hər dəfə də yalandan vəd verilib, düzələcək, heç nə də düzəlməyib, elə belədir. Hələ indi quraqlıq vaxtı görürsünüz bu vəziyyətdir. Vallahi skoru çox. Haradasa bir şikayətini nə vaxt eləmişsiniz? Haradasa bir... Bu icra dəyişilməmişdən qabaq, bir iki ay, iki ay yarım bundan qabaq. Baxılmır xanım. Bir belə millət, bir dənə fırlayın, baxın. Çox adam gəlir, bələ. Çox adam işlədir, fəhləlikdədir, heç kim gələ bilmir. İndi çörəyinin dalıncan qaçır, indi neyə? İndi götürəyən bir dənə sübüt üçün, skoriya zəng eləyən, heç küçə adı yoxdur. Valla konum atırıq. Konum da, bu dəqiqə durağın bir-birimizin yanında, konum atağın görəyən, konum bununla ona gedəcək yoxsa yox. Buradan tutaq ki, siz hansısa bir adamı atsaq, o gəlib çatmır, konum itir. Burada korum yoktu. Vallahi vəziyyət. Yani biz elə bilginən ki, Ərəbistan düzən deyil. Ne? Baba o vəziyyət deyil. Xərtədə qeydiyyat alınmıyor. Xərtiyyədə qeydiyyatda deyil. Hərə bir söz. Sifariş verinizi verir. Heç nə bir nəfər çıxır. Bir, 3 kilometr o asfalta çəkdiyiz asfalta. Oradan taksiyə zakaz verir. Taksi ilə oturur. Taksi gəlir. Küçüyə girəndə deyir, mən getmirəm. Qaydır geri. Yani yollarımız bu vəziyyət. Yoxsa ki, bax siz bunun A nöqtəsində dayanmışsınız və B nöqtəsində gedirsiniz. Və taksi sifariş verirsiniz. Taksisi gəlir, tapa bilir mi? Tapa bilir. Olmaz. Heç zaman. Mən şəxsən. Heç zaman. Telefona başlasın. Telefonla başa sarırıq, heç cürdə alınmır. Valla vəziyyətimiz çox acınacaqlı vəziyyətdir. Kimə deyək, neyək bilinmir. Bir dənə üst tutduğumuz sizlərsiniz ki, sağ olunuz. Gəlib bunu işıqlandırırsınız. Budur. Bir dana xahişimiz odur ki, nə qədər bacarsınız bizə köməkliyə, bunu efirə verin. Bunu cənab nazirimiz, prezidentimiz hamısı görür. Bunu aidiyyəti qurumlar bilsin, görsün ki, bax, görün. Bir belə millət, valla vəziyyətimiz çətindir, çox acınacaqlıdır. İkisi də zəni, adım Xəyalədir, buranın sakiniyəm. Familiyanız? Quliyeva Xəyalə. Buranın sakiniyəm. Qışda mənim uşaqlarımın ikisi də birdən zəhərləndi. Uşaqlarım qucağımda mən skoru gətirə bilmədim bura. Uşaqlarımın son nəfəsində bu qonşum qardaş kran maşını ilə, mənim uşaqlarımı xəstəxanaya çatdırmışım. Valla, yəni xahiş edirik, suyumuz yoxdur, yolumuz bərbad vəziyyətdədir, körpə uşaqlarımdır, məktəbi necə aparım gətirim, kasıb adamıq. Yolumuz yox, suyumuz yox, işığımız bax belə, işığımız da valla levidir, yəni yalandan deyək, levidir. İşığa baxan yox, heç nəyə baxan yoxdur. Elektrik sayğacı yoxdur sizdə? Yox. Ümumiyyətlə gətirib buraxın. Yox, qoşmurlar. Biz də kasıb adamıq, deyirlər gətirin qoşun, necə gətirək, 1000 manatı, necə manatı? Sizdə pul istəyir? Bəli, pul. Hara gedirsən, gedirsən işığa deyirlər, nə bilim, filan sənəti düzəlt, gedirsən asan xidmətə, filan yerə 500 lazımdır, 600 lazımdır. Xahiş edirik sizdən, bu işə bir gəlmişsinizsə xahiş edirik, çox xahiş edirik. Bu işə axıra qədər gedin, sizə xahiş edirik. Çox sağ olun yenə qulaq astığınıza görə, dinlədiyinizə görə, maraqlandığınıza görə. Quliyev Nəsir. Bayram oğlu. Bəhram oğlu. Burada mən ev dikmişəm özüm üçün. Bax, adi bir yollarda mənim özüm maşınım da var. Ucu maşını təmir elətdim, etdim burada yox. Gəlib gedirəm, ev verim onu, təlim düzəltdirirəm, dişirəm. Evdə şəhid evidir. Neçə dəfə də demişik, ilə işıq, babı da bura kimi gəlir. Baba bura, bura kimi də yox, o da ora. O tərəfə gedir. Oradan belə, elə belə qaçaq qucaq çəkilir də, başa düşürsə. Belə məftilum. Ha, sağ ol. Gəlib bir dənə işığa baxan yoxdur, bir şey. Deyirsən, haradasa, kiməsə deyirsən, Azərbaycandır. Düzdür, millətimiz, dövlətimiz dövlətdir, dövlətimiz yaxşı, varlı dövlətdir. Prezidentimiz, prezident hər deyir, hər bütün vətəndaşın qarşısına qalmaq lazımdır. Vətəndaşın qarşısına qalmaq nədir? Vətəndaşın qarşısına, işıq idarəsində kiməsə deyirsən, nə deyim yalanla, pul oxuyurlar adamı. Başa düşürsən, elə bir məbləqdə pul oxuyurlar ki, olmayan cəhətdə. Bu belə, yollardakı bax çəkdiniz, gördünüz də nədir? Hələ indi bu deyir, suyu qoyduq qırağa, heç olmasa bir yollarla bu işıqdır, zatı, bunlar heç olmasa bir gəlib onu. Yenə də deyirəm, mən orada ev dikmişəm şəhid evidir, gəlsinlər, zəhmət çəksinlər, göstərim.
şahid evidir. Xəzər rayon icra hakimiyyətinə müraciət etsək də telefonu götürən olmadığından münasibət almaq mümkün olmadı. Mövzunu diqqətdə saxlayacağıq.